Day trade long olar. Bence çok güzel olar. Bu bizim day trade longumuz. Az evvel qeyd etdiyimi də qeyd edeyim. Ya short'u. Hal-hazırda bazar 3 günlük şamlardan hərəkət eləyir. Sözdən çıxır. Mən bura bir dənə not düşmək istəyirəm. Son insan yadından çıxır. 3 günlük şam qapanışı axtaracağım swing failure pattern'ın aşağısında. Yəni tez shortlamayım deyə əslində özümə bir notdur bu. Bu da biraz day trade shortdur. Bu şəkildə qeyd edeyim. Şərt deyil burada dəyməsi. Bir də ki Fibonacci'ye baxacaqdım. Ha. Okey. 22'ye 106.416'dadır. Çox uzaq hədəfdir. Dəhşət uzaq hədəfdir. Heç realistikdir. Yəni bu range'in üst həddini də çox sevmədim. Çünki bütün günü baxmağıma rağmen gözdən qaçan bir detay var. Buradakı bənzərlikdə mən əslində bu şəkildə, yəni bu son təpələrin hissəsinə qoyduqdan sonra bu buranın bu şəkildə bir range'dir burada. Yəni görsədim. Bu şəkildə bir range'dir. Burada 2 dənə təpədən götürülmüş bu şəkildə deyil. Misal üçün belə götürsəydi başqa. Burada isə biraz daha fərqlidir. Köhnələrin üstündən range'in üst həddi gəlir. Range özü-özündə okeydir də, range'dən problemim yoxdur. Saxlayacağım qrafikimdə. Çünki orta nöqtəsi yaxşı bir kəsişmədə verir. Amma ki, bu shortun içərisində qiymətin bura dəyməsinə ehtiyac yoxdur. Bu şəkildə qeyd edim. Və son olaraq swing longumuz var. Swing long, yəni ki, uzun müddətli long fürsətimiz var. Yaxşı, bu nədir? Qiymət 3 günlük şamlara baxdığımızda one time framing up dediyim bir zaman dilimində sadəcə və sadəcə qiymətin yüksəldiyi bir bazar strukturu şəraitindədir. Və bu bizə onu ifadə edir ki, bu zaman dilimində heç bir zəiflik olmayıb. Dayanmadan hər şam bir əvvəlkindən daha yuxarı gedib. Qırmızı şam demək olar yoxdur. Bunu daha yaxşı bir şəkildə, daha əvvəl də demişdim, trend line olsun, bu olsun, bunları ən yaxşı şeydə görmək olur. CME qrafikində. CME qrafikində baxsaq, sadəcə və sadəcə yaşıl şam var. Sadəcə və sadəcə yaşıl şam var. Çünki həftə sonu daxil deyil. Bu qədər sadə. Bu bizə nə edir? Ultra bullish bir bazardır. Və bu pozulduğunda əslində qiymət düşə bilər və hələlik pozulmayıb. Hələlik pozulmayıb. CME tərəfində heç bir pozuntu yoxdur. Yaxşı, amma Elliott Wave-ə uyğun yadınızdadsa shortlamışdıq. Fibonacci səviyyəmizə baxaq. Fibonacci 1.618 tam 112.000-i göstərir. Qiymət 112.000-ə dəydi. Kiçik bir swing failure pattern və qiymət düşdü. Bu mənə onu düşündürür ki, Fibonacci, daha doğrusu Elliott Wave təməlli bir geri düşüş gələrsə, normalda baxdığımız şey nə idi? Yadınızdadırsa demişdim, bu hissədə alış edəcəm. Biraz burada yer buraxmaq istəyirəm. Çox realistik gəlmir 15%lik düşüş. Amma ki, ehtimal daxilində deyək. Ehtimal daxilində deyək. Bu nə edir bizə? Bazar, bağlayayım bunu. 1, 2, 3, 4, 5 şəklində yüksəldi. Ən dibdən təbəyə orijinal Fibonacci'miz çəkdiyimizdə oradadır. Fibonacci 236 işləyə bilər. Amma artıq işlənilib deyə çox da ehtimal vermirik ki, onsuz da burada longa daxil olacaq, stop da altında olacaq. Bu da onun içinə daxil olur. Bunu silək.
Fibonacci 382 ultra bullish bazarda dəstə nə qeyd eləmişdi? Geri çəkilmənin dönə biləcəyi səviyyələrdən biridir. Düzdür? Və bu bizə çox yaxşı bir kontekst yaradır. Bu bizim cibimizdə qaldı. Əlavə olaraq biz nə deyirik? 1, 2, 3, 4, 5 şəklində yüksələn bazarın ən son dalğası hansı hissədir? Bu hissədir. Okey. Yəni ki, mən bazar strukturunda bütün bu hissəni, bu son yüksəlişi əslində tək ayaq olaraq qəbul edirəm. Yəni normalda sadəcə bazar strukturuna baxan insanlar nə deyəcək? Burada bu şəkildə düşüş gəlsə, change of character gəldi, break of structure gəldi, dostlar, qiymət gedir, bazar döndü 60 minə, 50 minə. Haqlıdırlar. Amma ki, əksik məlumat var. Çünki Elliott Wave teoriyasına istinadən biz rahatlıqla bunu 5-ci dalğa olduğunu başa düşürük və əslində tək bir ayaq olduğunu, tək bir impuls olduğunu bu bizə ifadə edir. Və buna istinadən başa düşürük ki, əslində bir geri çəkilmə gəlsə, biz bazar strukturunu buradan götürsək, gəlin Fibonacci'mizi də qeyd edək. Hop. Price, levels, center. Laddering strategiyamızdan yadınızdadırsa pilləli alış strategiyasını izah eləmişdim sizə. Bu korporativ şirkətlərdə, yəni ki, institutional fonların istifadə elədiyi strategiyadır. Və swing pozisiyalara daxil olduğunuzda bunun alternatifi bir strategiya əldə edə bilməzsiniz. Çünki burada böyük bir düşüş gəlir, 12%lik düşüş gəlir. Onsuz da yüksək bir düşüşdür. 10%dəmi, 12%dəmi, 14%dəmi stoplanacaq, bunu kəsdirmək mümkün deyil. Oradakı o xəbərlərdə iç dinamikadan asılıdır. Ona görə edə biləcəyiniz ən yaxşı şey optimal girişi təyin etmək üçün 3 parçalı şəkildə almaq. Bu swing pozisiyanı necə deyirlər, əldə etmək üçündür. Pilləli şəkildə alırsan. Stopun onsuz da bu hissədir. Super. Yəni ki, qiymət bu hissədə 2 kəsişim var. Bir, yüksək zaman intervalındakı Fibonacci 382, 2, Fibonacci 618, 702, 786. Baxın, bir daha qeyd edirəm. Qiymətin bura düşməsinə düşmə məcburiyyəti yoxdur. Biz burada 3 dənə setupdan danışırıq. Hansı gəlsə onu dəyərləndirəcəyik. Qiymət orta bir yerdədir. Orta yerdə işləm açmırıq. Onsuz da pozisiyalarımız var. Hal-hazırda qiymət hara gəlsə biz ona hazırlanırıq. Yəni qiymətə uyğun hərəkət eləmir. Qiymət bizim istədiyimiz yerə gələndə biz artıq hazır və nazır olub hərəkətə keçəcəyik. Bu hissədə başqa konfluens varmı deyə baxırıq. Fixed range toolumuzu çəkdiyimizdə point of control bunların ən altında görürük. Bu, bura gələcəyi mənasında yenə gəlmir. Amma ki, çox yaxşı konfluensiyadır. Çox yaxşı bir konfluensiyadır. Niyə? Çünki mənim burada əsas sevdiyim şey ondan ibarətdir ki, mən stop qoyduğum yerin, giriş elədiyim yerlərin daha altında yaxşı bir səviyyə əldə edirəm. Və bu yüksək zaman intervalındakı bir səviyyədir. Və biz başa düşürük ki, value area low-un altına girmiş qiymət onsuz da bir işdir. Point of control'un altına düşsə value area low-a gedəcək vəbşə. High'dan girdi, hədəf low-dur. Range high'a daxil oldu, hədəf ən alt hissədir. Bu çox yaxşı bir kontekst yaradır stop üçün və bizə deyir, bu point of control boğaların, bullların nə olursa olsun, necə deyərlər, nə pahasına olursa olsun tutmalı olduğu səviyyədir. Aydındır. Onun üçün də bu bizə onu ifadə edir ki, bizim stopumuz çox yaxşı bir nöqtədədir. Super. İndi son olaraq bayaqki rangedən bir şey baxacağım. Okey, bu da yaxşıdır. Yəni bu da qiymət indi buralara düşdüyündə bir əslində range'in orta nöqtəsi də bizə serve eləyir. Bizə verir, belə deyək. Bu şəkildə. Ən aşağıdan gələn anchored VWAP-imizdə bu hissə ilə kəsişir. Mən opsional olaraq bunu götürürəm. Çünki bu kəsilmiş bir düşüş ayağıdır. Ondan sonra yeni dip burada gəlir və impuls başlayır. Mən Fibonacci, daha doğrusu Elliott sayımlarda da o dibi götürmüşəm əksəriyyətdə. Yəni ki, bu zona bizə çox yaxşı konfluens verir. Belə. Məncə hər kəsə aydın oldu fikrim. Bu hissədə bizim eləyəcəyimiz nə var? Yəni yüksək zaman intervalında çox yaxşı konfluensumuz var.
Bizim edəcəyimiz şey çox sadədir. Bu hissədə pilləli alış strategiyasından istifadə edərək bazar strukturuna uyğun stopu qoyub qiymətin 130 minlərə, 150 minlərə, 180 minlərə getməsi longlayacağıq. Bu qədər sadə. Məncə çox ətraflı bir geniş bir izah oldu. Bu senaryo üçün maraqlıdır. Kimlər başa düşdü və ən önəmlisi kimlərin sualı var.